Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu gün sizinlə aldığım çimi paylaşacağam. Mən Sədərəkdən aldım, daha doğrusu Banu mağazası ilə əlaqə saxlasanız, sifarişlə çatdırırlar. Yəni onlayn sifariş var. Və bu çim bu gün gəldi. Qalınlığı çox xoşuma gəlir, orada da görmüşdüm. Bu ildə yenə eyni çimdən gətiriblər. Mən 1 metr aldım. E, yəni 1-in 2-yə də ölçü 1 metr kəsəndə uzunluğu 2 metr olduğuna görə ümumi e, rulonun uzunluğu 2 kvadrat kəsilmiş olur. Yəni bunun e, kvadratı 12 manatdır. 24 manat olur 1 metr kəsəndə. Yenə də nə qədər ölçü lazımdısa deyərsiz. Minimum kəsim nə qədər dəqiq bilmirəm, amma e, yəni mən çox istifadə elədiyim üçün 1 metr aldım. Əgər qalınlığını da yaxından göstərirəm. Çox gözəldir. E, əgər sizə az lazımsa, məsələn, 30-un 40-a bir səbət özünüz bəzəmək istəyirsinizsə, o zaman e, istəsəniz səbət materialı olan mağazalarda da var. Ya xodda mən burada e, daha öncə paylaşmışdım bu xalça mağazasını, e, Sumqayıtdadır ünvanı, əlaqə nömrəsi də yerləşdirdim ki, əgər sizə yaxındısa ünvan olaraq gedib oradan da götürmək olar. Burda həm ə, böyük ölçü satılır, həm belə kiçik hissələr var və çeşid həddindən artıq çoxdur. Səbət materialı olan mağazalarda bir ölçü gətirilir, yəni bir forma gətirilir. Burda isə seçim daha çoxdur. Yəni ümumi olaraq üç yerdən ə, ala bilərsiz. Ya sədərəkdən gedib götürmək olar və ya sifariş vermək olar. Xalça mağazalarından qazondiyi ala bilərsiz. Və son olaraq səbət materialı satılan mağazalardan Novruz öncəsi demək olar bütün mağazalarda qazon yaxud sönü çəmən desəsəz əldə eləməyə olar. Bu günlü bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər.